fikirləşirəm ki, ən əsas birinci insanların özlərin münasibət və aralarında sağlam münasibət olmalıdır ki, o bütün sahələrə də əks olunub, öz əksini tapsın. Əgər insan özü özünə qarşı sağlam yanaşırsa bir düşüncə olaraq, ətrafdakılarına, yanındakına, doğmalarına, dostlarına, cəmiyyəti olaraq bir sağlam münasibəti varsa, mən fikirləşirəm ki, o insan o zaten sağlam olacaq həm mənəvi baxımından və həmin insan da əgər mənəviyyatı sağlamdırsa, istər-istəməz bunun o fiziki sağlamlığını da öz təsirini göstərəcək. Mən belə düşünürəm. Mən vaxtı ilə 42 kilo idim, 48 kilo idim. Hələ universitet vaxtı oxuyanda, indi isə 58-əm, yəni çəki dəyişilib, istər-istəməz dəyişilir. Sadəcə olaraq biz onu çox dəhşətli dərəcədə onun dəyişməyinə imkan verməməliyik. Çünki tamaşaçılar qarşısında olan insanlar, eyni zamanda səhnədə olan insanlar, bu mütləqdir, mən düşünürəm ki, onlar öz xarici görünüşlərinə mütləq nəzarət eləməlidir. Mətbəxtdən aram o qədər də yaxşı deyil, nə baxımdan, çünki sevmirəm ümumiyyətlə mətbəxtdə vaxtımı sərf eləməyi. Sözün əsl mənasında mən fikirləşirəm ki, mətbəxtdə xərclədiyimiz o zaman bizim həyatımızdan, ömrümüzdən gelir. Amma mən məcburam, mən çünki ailəm var, uşaqlarım var və təəssüflər olsun ki, ana üçün çox çətindir o baxımdan ki, hər bir övladın özünün öz zövqü və istəyi var. O kolada, çipsidir, bilmirəm o, fast foodlardır, tamamilə doğrudur. Onlardan uzaq durmağa, onları uzaq saxlamağa çalışıram. Hələ gəncliyimdən çörək ümumiyyətlə az yiyən adamım. Ola bilsin ki, bəlkə onun da təsiri var. O da ola bilər. Digər tərəfdən də, məsələn, bizim Azərbaycan mətbəğinə xas olan o belə yağlı xörəklərdən də uzağam. Çünki onları da heç vaxt sevməmişəm. O da artıq damaq zövqünə nasıl olan bir şeydir. Bəlkə də o da mənim bəxtimdən. Ona görə elə o çəkiyə də təsir olmayıb. Amma xoşlamadığım yemək var. Onu mən heç dadını da bilmirəm. İndiyə qədər də yeməmişəm. Düşünürəm, düğündən sonra da yaqın ki, yemirəm, mən xarş sevmirəm. Amma yeməklər hazırlayıram, çünki məcburam, eləyirəm. Amma sevərək hazırladığım var şirniyyatlar. Bax, onları özümdə sevdiyim üçün. Ona ki, bax, onları çox həvəslə, belə bir zövqlə hazırlayıram. Bəlkə də ona görə ki, şirniyyatlar, ona görədir ki, şirniyyatlar məndə daha ləzzətli alınır. Nəinki yeməklər. Həyat yoldaşım ümumiyyətlə qəbul eləmir ki, evdə hansısa bir belə hazır yeməklər olsun, xoşlamır. Onun özünün çox qəribədir ki, o ara sıra ildə 2-3 dəfə birdən həvəsi gəlir, özü də gəlir mətbəğə girir ki, çıxın hamınız, mən burada onun əlinin dadı mənimkindən daha yaxşıdır, onun hamı deyir. Çünki o, mən də onu fikirləşirəm, yaqın ki, ola bilsin, o ildə 1-2 dəfə girdiyi üçün çox böyük həvəslə o yeməyi hazırlayır. Ona görə də o yemək mənim yeməyimdən daha dadlı olur. Uşaqlıqda məşğul olmuşam, ciddi məşğul olduğum iki idman növü var idi. Biri, mən axı atam memar olduğu üçün onu o vaxtlar Sovetin devrində göndərirdilər xarici ölkələrə işləməyə. Da 5 illik, 6 illik göndərmişlər Monqolistana. Biz orada yaşamış, məktəbə orada getmişəm, bağçaya getmişəm, məktəbə orada başlamışam. Bir 5-6 il biz Darxan və Ulanbatır şəhərlərində yaşamışıq. İdman dərslərini biz buzun üzərində konkidə sürüşməklə məşğul olurduq. Və orada həvəsim olub, mən 1-2 il getmişəm, yəni konkidə sürüşməyə. Əməli başda sürüşürdüm, yəni orada o piruetlər deyilər belə, onları eləyirdim, eləməyə çalışırdım. Amma sonra bura Azərbaycana gələndən sonra, təbii ki, bizdə orada bir şərait olmadı deyə, onu yarımçıq qoydum. Burada isə gimnastika ilə məşğul olmağa başladım, yəni o davam elədim başqa bir idman növü ilə. Gimnastika ilə orta siniflərə qədər məşğul oldum, ondan sonra elə o da qaldı, yarımçıq da davam eləmədim. Çünki dərslər sonra çətinləşir. O idman sanki bir arxa planı keçir. Ona görə gimnastikada qaldı yarımçıq. Amma fitnesslə, sonra pilateslə bir vaxtlar aralarda məşğul olmağa çalışırdım. Bir də bir ara haradasa, bəlkə də bir il olmasa da, bir ilə yaxın böyük tenislə məşğul olurdum. O da elə ara sıra imkan olanda korta getməyə çalışıram, amma ki, o da olmur. Yürüşlə vaxtı ilə məşğul olurdum hər səhər bulvarda. Səhər durur, biz bulvara yaxın oluruq.
Səhər dururdum, bulvarın bir başının o bir başına qədər yürüməyə çalışırdım. Geri dönəndə təbii ki, çox yoruldum. Təəssüflər olsun ki, son bəlkə də yarım ildən də biraz çoxdur. Mən onu eləyə bilmirəm, yəni reallaşdıra bilmirəm. Son illər o check-up imkanım olmur. Olmur deyəndə imkan hər dəfə tapmaq mümkündür. Özümün bilmirəm qarşıma bir məqsəd qoymurammı, yoxsa özüm ona can atmırammı, amma bilirəm ki, o çox pis cəhətdir. Yəni əslində ildə bir kərə mütləq müayinədən keçmək lazımdır. Mən canım ağrıyanda həkimə üz tutanlardanam. Onu deyim. Ələ xüsus da son illərdə. Əgər televiziyada siz gəlmisinizsə, gözəl insan, o deyirlər, rəssam üçün gözəl insan. Bütün cizgiləri, bütün parametrləri, hamısı doğrudur, düzgündür. Televiziyada o vacib deyil. İnsanın içində işıq olmalıdır. Rusça belə bir söz var, xarizma deyirlər. Bilmirəm, Azərbaycanca da yaqın ki, xarizmadır da. Hər qadında olmalıdır. Hər qadın da, hər kişidə, yəni televiziyada çalışan, media insanında, tamaşaçı ilə, auditoriya ilə çalışan insanda mütləq o içində bax, bu o işığı olmalıdır. Bəzilərində o işıq o qədər böyük olur ki, o vurur özü, bu insanın özündən asılı olmayaraq, o yayılır, o magnetizm deyirlər, çəkir, aparır. Maskalardan ara sıra faydalanmağa çalışıram. Yəni üzüm üçün, yəni saç üçün. Hansısa bir maskaları eləməyə çalışıram. O təbii evdə əlimin altında nə varsa onlarla eləməyə çalışıram. Məsələn, bu yağlarda deyirlər ki, saça qulluq üçün eləmək lazımdır. Sonra üzə təbii, məsələn, əlimizin altında olan qidalardan da faydalanmaq olar. Kəsmik ara sıra çəkirəm, məsələn, o təbii əgər evdə nəzərdə tutursunuzsa. Sonra badam yağınla maskalar saçıma qoymağa çalışıram. Belə şeylərdən, üsullardan istifadə edirəm. Amma eyni zamanda həm də kosmetologiyaya da müraciət edirəm. Niyə? Çünki indi çox yaxşı bu vitaminlər var, gialuronlar var, məsələn, eləyirlər üzə, dəriyə, qulluq üçün də. Onlardan faydalanıram, o çox yaxşı bir şeydir əslində. Sadəcə olaraq o həddindən artıq ifrat dərəcəsinə ki, o qaçırlar, dolğular eləyirlər, yanağadır, dodağadır, nə bilim belə. Onların tərəfdarı deyiləm. Əslində onları da eləmək olar. Onu da, məsələn, əgər peşəkar nöqtəyi nəzərindən kiminsə üzü illərdən sonra həmin o taramlığını, o tarımlığını itiribsə, onu az cüzi miqdarda istifadə eləyib eləmək olar. Onun tərəfdarıyam, o təbili itməsin, əsas odur. Amma həddindən artıq çox o süni dodaqlar, süni yanaqlar, məsələn, onun tərəfdarı deyiləm. O, müasir cəmiyyətdə biz elmdən faydalanmalıyıq da. Kosmetologiya da bir elmdir. İrəliyirsə, bu orada yaxşı nailiyyətləri varsa, biz onun yaxşı cəhətlərindən istifadə eləməliyik də. Gənc qızlarımıza da demək istəyirəm ki, təbiliyinizi qoruyun. Bu 20 yaşda, 30 yaşda, nə bilim, o 30 yaşdan sonra hansısa bir müdaxilələri eləmək olar. Amma bu 30 yaşına qədər çalışın ki, təbii qalmağa üstünlük verəsiniz. Bir də yaxşı ifadə var, onu siz də bilirsiniz, onu bütün qadınlar, özlərinə fikir verən qadınlar hamısı bilirdi. Belə bir ifadə var ki, deyir, 30 yaşına qədər Tanrı verdiyi simadır. 30 yaşından 50 yaşına qədər qadının özünün yaratdığı simadır. Çünki qulluq eləyir, özünə baxır. 50 yaşdan sonra isə nəyə layiqdirsə, həmin simadır o qadında. Çünki bu artıq o daxili dünyamız, söylədiyim kimi söhbətimizin əvvəlində sağlam cəmiyyətdə münasibətimiz, insanların bir-birinə olan münasibəti, bütün bu daxildə nə varsa, o istər-istəməz nə qədər də biz üzümüzə çalışaq ki, yan bir müdaxilələr edək, o daxilimiz üzümüzə verəcək. Və 50 yaşından sonra da gözəl qalmaq istəyiriksə, birinci daxilimizin təmizliyindən başlamalıyıq ki, üzümüzdə də o özünü əks etdirsin. Əslində, mən məktəbdə oxuyanda rəssam olmaq istəyirdim, çox istəyirdim. Bir o istəyim var idi, atam qoymadı ki, qadın rəssam. Sonra universitet, məktəbi bitirəndə universitetə imtahanları verəndə sənətlərimi jurnalistika vermək istəyirdim. Onda da atam qoymadı ki, qadın sənəti deyil, kişi peşəsidir, o nəyə lazım, əlində mikrofonla küçələrə düşücüsən. Və mən getdim Xarici Dillər Universitetinə daxil oldum. Söylədiyim kimi, mən ilk buraxılışım universitetə daxil olanda orada yalnız pedaqoqlar idi, o fakültə var idi. Mən universitetə daxil olanda orada tərcüməçi fakültəsini açdılar, ədəbiyyat tərcüməçisi fakültəsi. Mən həmin o fakültənin ilk buraxılışıyam, birincilərdən idi biz.
Cəmi 6 nəfər idik. Alman dilində nəzərdə tutulan. Və hərənin fırlanım illər keçəndən sonra mən gəlib televiziyaya gələndə onda atam rəhmətli dedi ki, yəni mən naxaq sənin qarşında durdum, sən universitetə sənədləri verəndə keşkə elə jurnalistikaya daxil olardın. Çünki sonunda gəldin yenə də həmin o sənəti seçdin. Doğrudan da elədir. İnsanın içində hara istək varsa daha çox o orada üz tutur. Rəssam ola bilmədim. Uzun sözün qısası, məktəbdə çünki həvəsim var idi. Amma xobi olaraq indi davam edirəm. Yağlı boyanan imkanım oldu Türkiyədə uzun müddət yaşayanda, 5-6 il yoldaşımın işi ilə əlaqədar İstanbulda yaşadıq. Burada yaşayanda mən işləmirdim, uşaqlar məktəbdə oxuyurlar, yoldaşım işlədi, mən yəni, evdə ev işləri ilə məşğul olurdum. Yadıma düşdü ki, axı mən sevirdim, elə məşğuliyyətim var, vaxtım var, elə yağlı boyayan da. Ciddi olaraq deyil, məşğul olun. Və kurslara yazıldım. Bəxtimdən müəllimim Azərbaycanına çıxdı. Lətəfət Məmmədova, bizim görkəmli Hafiz Məmmədovun, rəssam Hafiz Məmmədovun qızıdır. O dərs deyirdi orada. Rəsmlə bağlı, sırf elə yağlı boyayla məşğul olurdu. Mən onun kurslarına yazıldım, getdim və 5 il İstanbulda yaşadığım müddəti mən Lətəfət xanımın emalatxanasında məsələ rəssamlığı öyrəndim. Tanrı hər kəsin üzərinə bir yük qoyur və o yük nə qədər ağır olursa da, onun ayağa bastığı, o ayağının irizləri də yerdə o qədər dərin olur. Yəni, çətin vəziyyətə düşəndə insan fikirləşir ki, sən bacarmadığın bir yükü sənin üzərinə Tanrı Allah qoymaz. Yəni, Allah Taala səni yalnız o sınaqları verir ki, sən o sınaqlardan çıxmaq gücün və iradən var.